Cəbhənin Füzuli Cəbrail istiqamətində səhər saatlarında yer dəyişmək etmək istəyən düşmənin bir tankı, bir avtomobil texnikası və 10 nəfərə də şəxsiyyəti artilleriya zərbəsi ilə məhv edilib. Səhər saat 7-8 arasında Cəbhənin Füzuli Cəbrail istiqamətində Ermənistan qoşunlarının daha 4 tankı qəhrəman əskərlərimiz tərəfindən məhv edilib. Bir neçə dəqiqə bundan əvvəl Xocavənd rayonu istiqamətində Ermənistan silahlı qüvvələri bölmələrinin Uraqan yaylım atəş sistemi məhv edilib. Azərbaycan ordusunun dəqiq atəş zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin işğal altında olan Xocavənd rayonu bu ərazidə yerləşdirilən 3-cü Martuni motatçı alayı darmadağın edilib. Nəticədə canlı qüvvə hərbi texnik hasarından böyük itkilərə məruz qalan düşmən tam dağıdılıb. Düşmən ordusunun komandanlığı hər kəsə müraciət edərək ölən və yaralıların təxliyə edilməsi üçün nəqliyyat vasitələri ilə kömək edilməsini istəyir.